Almanya'da iktisadi böhran devam edir. Spiegel jurnalında dərc olunmuş makalede bildirilir ki, teatr işçileri tətil elan edirlər. Sizinle belə şey tez-tez baş verirmi ki, nəsə iş görürsünüz və birdən musiqi səsi eşidəndə oynamağa başlayırsınız? Bəli, mənim hava həvəsim durdu, musiqi səsi eşitdim, süpürgən atıram, yeməyə də yarım çıxıb başlayıram oynamağa. Ondan sonra keyfim lap yaxşılaşır. Yəni, bununla bir negatif enerji, pis enerjidən xilas olursunuz və həvəslənirsiniz. Bəli, bəli, bəli. Bütün belə yüngülləşirəm, yaxşı olurum. Hala koyley 11 dakika. Ama yanılmamışam. Azadlık yalnız aşkara çıkarlanda mevcuttur. Hisse kör körane tabi olan kez özünü adı azad hisseler. O da kalbinin gücü ile sevir. Kalbinin gücü ile seven kez özünü azad hisseler. Ona göre de ne eylesem, necə yaşasam, özüm üçün nə kəşf eləsəm, hamısı mənasızdır. Mən də boş-boş danışıram. Təqvimi xanım, siz indi Paulo Coelho'nun 11 dəqiqə əsərindən Maria obrazını məşq edirdiniz. Maria ucqar əyalətdə yaşayan böyük arzuları olan gənc bir qız idi, amma onun arzuları həyata keçmədi. Siz 15 yaşında Ağdam teatrına böyük arzularla gəlmişdiniz. Bax, sizin arzularınız həyata keçdi mi? Siz doğru söylüyorsunuz. Benim çok arzularım olubdu. Mən 45 ildir ki bu teatrda işləyirəm. Ağdam Dövlət Dram Teatrında. O kadar arzularım olub. Böyük səhnələrdə olum. Tanınmış insan olum. Ad alım. Həmişə filmlərə baxanda mən də özüm onların yerində görmək istəmişəm. İstəmişəm onlar kimi filmlərə çəkirəm, onlar kimi böyük rollar oynayam. Mən də orada göstərim, çox arzularım olur, çox qibd eləmişəm onlara. Bu sənətdən gözlədiyim bir dənə adımı versinlər. Zəhmətimə görə, 45 illik zəhmətimə görə heç olmasa bir əməkdar artist versinlər. Mən dürəyim birə sakitləşsin, o dünyaya gedəndə də arxayın gedim. Kolların sal oynamay, geceler, ay geceler, geceler, ay geceler. Benim sevdaşımsın, geceler, ay geceler, geceler, ay geceler. Yüreğimdə səyin ilə həsrət vardır. İntizar anlarında gecə uzun olarmış.
geceler, geceler, gece uzun olmuş. Abdüləmi, məhəbbət puluna alınacaq şeymi? Ah, məhəbbəti vəfasızlar tərəfindən tapdanan yazıq canım. Abdüləmi, mənə su ver, güllərimə verim. Ah, çiçəklər, çiçəklər. Siz mənim xoşbəxt günlərimin yadigarısınız. Siz bizim əhdimizin şahidisiniz. Gördünüz əhdimizi. Amma indi görürsünüz mənə nələr eləyirlər. Fəqumi xanım, sizinlə söhbət edəndə dediniz ki, Sara obrazı sizə ona görə çox təsir edib ki, bu obrazda şəxsi həyatınızla üst-üstə düşən hansısa məqamlar var idi. Sir deyilsə, şəxsi həyatınızda nə baş vermişdi? Hansı məqamlar idi ki, sizə bu qədər təsir eləmişdi? Mən özüm də gənc olanda bir oğlana vurulmuşdum. Biz neçə il bir-birimizi istədik. Lap Leyli Məcnun kimi. Bir dəqiqə bir-birimizdən ayrı dura bilmirdik. Hətta o Bakı oxumağa getmişdi. O vaxtlarda poçta gedirdin, oradan zəng elirdin, o iki nömrəli qutuya girib oradan danışırdın. İnan gələn telefonu mən götürəndə, onun səsini işləndə mən həmin günü onunla danışa bilmədim. Gəldim evə, səhər tezdənən gördüm ki, oğlan gecə ilə oradan çıxıb gəlib, bir mənim ağlamağıma görə. Elə bilə o mənim həyatımdır. Mən ona qismət olmadım. Başqa oğlan onun acığına məni qaçırdı. Ancaq mənim gözüm pəncərələrdə idi, qaçdığım yerdə. Allah deyirdim, elə bir elə iş elə girən ki, o haradansa gəlsin, çıxsın. Mən pəncərədən də olsa tullanıb ondan çıxıb gedərəm. Amma alınmadı. O eşitmədi, çünki bilmirdi, yox idi. Öz rayonumuzda yox idi. İndi o Saranın o dərdləri elə bil mənim dərdlərimdir. Mən də öz sevgimə çata bilməmişəm. Mən hələ indi də mənim 5 uşağım olduğuna baxma, 14 nəvəm olduğuna baxma. Mənlə biləm ki, həmən gəncəm, həmən sevgini yaşayıram. Gecələr də görürsən, birdən yuxuma girir. Özüm arzu eləyirəm, arzu eləyirəm ki, kaş bircə dəfə mənim qabağıma çıxıydı. Bir dəfə çıxıbdı. Mənim 2 uşağım yanımda olanda televizora çəkilməyə getmişdi. Sumqayıta getdik. Orada qalıq, səhər-səhər Sumqayıta vağzala gələndə qəflətən o əlində çörək alıb, üzbə-üz qabaq-qabağa gəldik. Mənim yerimdə mən dondum, o da dondu. Bir kəlmə danışa bilmədik. Danışa bilmədik, bir canı dedi. Gəlmişsən, dedim, gəlmişəm. Bir də mən ona sual verdim. Uşağım varmı? Dedi, yox, hələ yoxdur. Onu məcbur evləndirdilər. Mən gedəndən sonra o evlənmirdi. Yaşlaşmışdı. Bax, indi o həmin sevgi elə biləm ki, Sarı çatmayan kimi, mən də öz sevgimə çatmamışam. Nesi uyanmasın, arzular tramvayı əsərindən balansın monologu. Balans xarakterində həssas və sentimentaldır. Mən bütün zərbələri üzərimə mən götürdüm. Əzilməyi, söyülməyi.
yas mərasimləri. Mən bütün zərbələri üzərimə mən götürdüm. Əzilməyi, söyülməyi, bütün bu ölümləri, bitməyən dəfin mərasimləri. Sənəmişə özün dəfinlərə yitirirdin, Stella. Birini də buraxmırdın. Dəfinlər nədir ki? Amma ölüm. Dəfinlərdə səssizlik, sakitlikdir. Amma kim necə ölür? Ölənlər xırıldayır, boğulur, ağlayırlar. Vermə məni, qoy yaşayım. Fəqumə xanım, bax siz belə çətin, soğuk şəraitdə məşq edirsiniz, müxtəlif obrazların məşqini. Bax, içinizdən keçirmi ki, deyək ki, bütün bunları atasınız və yəni gedəsiniz teatrdan ki, yəni belə bir şəraitdə işləmək çox çətindir. Yox, yox. Mən heç vaxt teatrdan getmərəm. Getmək də istəmərəm. Çünki mən teatrımı sevirəm. Olmasa, mən yoxam elə bil. Çətin də olsa, ağır da olsa, bütün əzablara dözürəm, çətinliklərə dözürəm, xəstəliklərə dözürəm. Amma teatrımdan ayrılmaram. Mən rolumu oxuyub, öyrənib, mən tamaşada çıxış eləməliyəm. Mən ən çox tamaşalarımda, ən çox rollarımı öz palam kimi sevirəm. Yox. Bir də hansı həmişə obrazları oynamaq işinizdən keçir və necə bir obrazı oynamaq istəmirsiniz? Biraz. Mən çox rollar oynamaq istəmişəm. Oynamışam da. Çox rollarım da olubdu, yaxşı rollarım olubdu. Amma yenə də belə bir yaxşı qəddar qadın oynayardım. Gözəl, sakit qaynan oynayardım. Çoxunu da oynamışam. Amma istəyərdim belə yaxşı, yüksək bir rol oynayardım. Yaxşı. Fəqumə xanım, bizim aktorların çoxu Shakespeare'in əsərlərində oynamaq istəyirlər də. Kimi dindinizə hamıdır ki, Shakespeare'in əsərində hansı obraz yaratmaq istəyirəm? Sizin belə bir arzunuz var ki, məsələn, Shakespeare'in hansı əsərində oynamaq istəyərdiniz? Onu başqa məhəbbətə qurban vermədimmi? Və bu məhəbbətə sevindiyim üçün verdiyim qurbanı şikayət etdimmi? Ana, axşam yeməyi hazırdır, gəlirsən? Get, Seryoja, get, gəlirəm.
Mən öz kəndimi çox sevirəm. Bu kəndin suyu gözəl, mənzərəsi gözəl, havası gözəl. Ona görə də mən bu kəndi tərk eləmirəm. Buranı mən çox sevirəm. Alo. Hə? Məş başlayıb. Bu saat gəlirəm. Maşın düşməyib, yoldayam, gəlirəm. Bu saat. Yaxşı, tutaq ki, mən Broniskinin arvadı oldum. Nə olsun? Yox, Seryoja mənim iki ərim haqqında soruşmaqdan və düşünməkdən əl çəkəcəkmi? Elə bir şey mümkündürmü ki, həyatımız düz gəlmir. Mən onu, o məni bədbəxt edəcək. Mən də güman edirdim ki, Seryojanı sevirəm və öz nəvazişlərimlə riqqətə gəlirdim. Alo, mən astanovkadayam. Maşın düşən kimi özümü çatdıracam, burada gözləyirəm. Rejissor hirslənib, sən Allah onu bir tər yola verin də, deyin gəlir bu saat. Bu saat gəlirəm, mən maşın gözləyirəm, yoldayam. Hə, astanovkada. Hə, yaxşı qadayam, sağ ol, sağ ol. Yaxşı, tutaq ki, mən Broniskiyə arvad oldum. Nə olsun? Yox, Seryoja mənim iki ərim haqqında soruşmaqdan və düşünməkdən əl çəkəcəkmi? Elə bir şey mümkündürmü ki, saadət olmasa da əzab da olmasın? Yox, yox, mümkün deyil. Bizim həyatımız düz gəlmir.
Mən onu, o da məni bədbəxt edəcək. Ay qardaş, ay qardaş, saxla. Məni Quzanıyaqdan teatrına apararsınız. Deyil, mən Quman Qulbəliyə gedirəm. Ay, ay, ay. Nə olar, məni düşürün də orada. Tomunuzu da verəcəm. Getmirsiniz. Alo. Hə. Nə? Məhz qutardı. Ay, ay, ay. Rejissor məni söydü. Ay, dədə. Neyini maşın düşmədi. Vallahi gələ bilmədim. Səhərdən yolda qalmışam. Hə, yaxşı, yaxşı. Sağ ol. Yaxşı. Xoşbəxt olmaq üçün qoy istədiyim şeyi düşünüb tapım. Hə. Boşanaram. Yox, yox. Bu mümkün deyil. Ağdam deydik. Qarabağ müharibəsi başladı. Biz oradan qaşqın düşdük. Qaşqın düşən vaxtı gəlib vaqonda yerləşdik. Orada yaşadığım o əziyyətli günlərimi xatırlayıram. Vaqon söyüq, yayda isti. Yayda vaqonun altını, böyür başını tutub orada yaşayırdıq. Bir gün yemək pişirmişdim, uşaqlarımı başıma yığmışdım. İki it güləşdi, gəldi düşdü bizim yeməyin içinə. O günü mənim balalarım ac qaldı. Əyalətdə aktris olmaq çox çətindir. Çünki şəhər adamı ilə rayon adamı eyni olmur. Onlar aktrisa olsun, onlar aldığı arvadları işə də başlamırlar. Nəyə ki, elə aktrisa olmaq, səhniyə çıxmaq. Mən həyat yoldaşımdan ayrıldım. Çünki onun hər bir mehriban sözü, hər bir mənə can deyəndə elə mənə acıq gəlirdim. El deyirdim ki, söymə mənə. O sözü mənə deməklə. O mənə can deyəndə mən elə biləm ki, sən mənə söyürsən. Dözə bilmədim. 5 uşaq vardı. 5 uşağı tək başına, heç kimin köməyi olmadan özüm saxladım. Hamısını böyütdüm, hamısını yer və yer eləmişəm, oğlanlarımı evləndirmişəm, qızımı köçürmüşəm. 14 dənə nəvəm var. Allaha şükür, onları verənə şükür. Mən onlarla fəxr edirəm. Mən tək yaşayıram. Evdə də tək oluram. Mən birinci evə girən kimi işdən gələndə rolumu çıxardıram sumkadan. Qoyuram açqımı divanın üstünə. Sonra yer dəyişirəm, birisikən çay içirəm, gəlib otururam. Roluma baxıram. Məşhur aktyorlardan John Malkovich ilə tərəf müqabili olmaq istəyərdim. O mən böyük arzumdur.